Bir maçta gitmiş. O da mesela Türk stilinde namaz kılanlar var. Daha biraz testis. Ulan da namaz kılmak ne dedi? Eğer yani testis namaz kılırlar o halda ki biraz sakin adamsa Allah razı olsun. Yani bilir ki namazın rukunlarından birisi nedir? Namazın rukunlarından birisi namazda ihtidal. Yani insan səcdəyə gedəndə səcdə halında heç olmazsa Subhanallah və ya Subhan Rabbiyal A'la deyəcək qədər, yəni o miqdar qədər, yəni Subhan Rabbiyal A'la deyəcək qədər səcdədə durması və ya rukuda o miqdar durması və ya rukudan qalxarkən rahat. Əgər bir insan səcdəyə tutaq ki, rukuya gedməsi ilə qalxmağı bilinmir, birinci səcdəyə gedməsi ilə ikinci səcdəyə qalxması bilinmirsə, o cür tez qılırsa namaz batildir. O cür qılınan namaz batildir. Çünki namazın rukunudur axı. Və o cür namaz qılan sahabəyə Peyğəmbər sallallahu aleyhi ve sellem bədəvi idi ərəb. Dedi ki, get tezdən namaz qıl, çünki sən namaz qılmadın. Aydındır. Qılınan namazı tezdən qılmadın. Çünki sən tabi olacaqsan, məcbur olacaqsan, o cür qılasan. Ona görə caiz deyil. Belə olsa ki, gedəndə dedi ki, namaz qılar bir yerdə. Belə olsa orada bir söhbət yaranmasın deyə. Misal üçün Türkiyədə, üzr istəyirəm, Türkiyədə yaxşı eləmişsiniz. Türkiyədə təravih namazını bir məsciddə qılıblar, orada gizli kamerana çəkib qoymuşdular, sonra çıxartdılar məscid imamlığından. 20 rükəti 20 dəqiqəyə, təsəvvürlər, 10 dəqiqəyə, 15 dəqiqəyə, mən uzağı 20 dəqiqəyə. O batildir, o cür namaz batildir. İxlasla.com saytı tərəfindən təqdim olundu.